Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşmaq istəyirəm. Dilşad xanım bizə müraciət edəndə yüksək dərəcəli mürəkkəb miopik astigmatizmindən əziyyət çəkirdi. Dünən mən onu ekzamen lazer əməliyyatı tətbiq etdim. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Dilşad, 3 ildə eynək taxırdım, zəif görmədən əziyyət çəkirdim. Çoxlu həkimlərin yanına getmişdim, ancaq heç bir nəticə əldə etmədiyimə görə yeni həkim axtarışındaydım. Və Gülşən doktor Instagramda qarşıma çıxdı, müraciət elədim. Sağ olsun, dəqiq müayinədən sonra məni əməliyyat elədi. İndi 100% görməm var, təşəkkür edirəm və hamıya tövsiyə edirəm.